Petra Tapsova, 2 Petra Dimitova, Erbane Anil Ebuyeva, Azerbaycan Cumhurbaşkanı Şamil Eder. Bizim kadın futbolumuz bizim ülkemizde inkişaf, indi inkişaftadır, indi addımlayır. Ona göre millimizde, milli komandamızda çetinlik çekir. İndi təcili bu kızlar yığılıb ay yarımın içerisinde hazırlık keçdi. Ay yarımın içerisinde elbette futbol belə idman nevidir ki, çok azdır, ay yarımı, iki ay azdır. Hazırlık yaxşı səviyyəyə qaldırmaq üçün. Xüsusən bu qızlardan əvvəlcədən elə hazırlıqları, bütün komponentləri keçməyiblər. İndi mən müşahidə etdim bunu bu ay yarım içərisində. O komponentlər ki var, sürətli, güclü, toplu hərəkətlərdi, bunlardan dönə-dönə bunlarla keçmək lazımdır. Ona görə bu vaxt tələb eləyir ki, bu komandamız bizim formalaşıb yaxşı oyun nümayiş etdirsin. Sözsüz ki, nəticədən razı qaldım. İnamlı qələbə qazandım. Bununla belə bizim də müəyyən səhvlərimiz oldu.